Hazırda Azərbaycandan kənarda olan çox sayda insan təbii ki, sərhədlərin açılmasını gözləyir. Təxliyə tədbirləri görülsə də, bu da zaman tələb edir. Bu halla rastlaşan isə təkcə Azərbaycan deyil. Ölkəmizdə də müxtəlif peşələrdən olan çox sayda əcnəbi öz ölkəsinə getmək üçün məhz beynəlxalq uçuşların bərpa olunmasını gözləyir. 4 aydır ki, Azərbaycanda olan idmançılar kimi. Biz onlarla həm söhbət olub, ətraflı məlumat aldıq. COVID-19 infeksiyasının yayıldığı ölkələrdən olan əcnəbi vətəndaşlar yolların bağlanması səbəbindən vətənlərinə dönə bilmədi. Bugün Azərbaycanda qalmalı olanlar sırasında tələbələr və idmançılar üstünlük təşkil edir. Tunisin ağırlıq qaldırma üzrə millisinin 4 idmançısı da bu sıradadır. 2 kişi və 2 qadın atletlə yanaşı onların Misirli baş məşqçisi də ölkəmizdədir. Biz gülükdə, güclüyük. Biz birlikdə, güclüyük. Mavrikdə təşkil olunan Afrika çempionatı üçün Bakıda bir aylıq hazırlıq keçən ağır atletlər sərhədlərin bağlanması səbəbindən Azərbaycanı tərk edə bilməyiblər. Müsahibimiz Tunisli atlet Kərim Benhiniyə martın 4-dən Bakıda olduqlarını deyir. Tunis hökuməti isə hələ ki təxliyə üçün xüsusi təyyarə göndərməyib. 5 dəfə Afrika çempionu olmuşam. Dünya çempionatının iştirakçısıyam. Yeganə çatışmayan uğurum Olimpiya medalıdır. Hazırda bunun üçün çalışıram. Elə Azərbaycana da 40 günlük məşq üçün gəlmişdik. İndi sərhədlərin bağlı olması səbəbiylə ölkənizdə qalmağa məcburuq. Bu günlər ərzində zallar bağlı olmadığı vaxtlarda məşqlərimizi etdik. Amma indi təhlükəsizliyimizlə əlaqədar olaraq idman zalları müvəqqəti bağlıdır. Ancaq qaçmaqla kifayətlənirik. Sevinirik ki, Tunisdə vəziyyət yaxşılaşır. Ailə üzvlərim də sağlamdır. Buna görə ölkəmizin bizi təxliyə etməsi hazırda tək istəyimizdir. Onu da deyim ki, bu müddət ərzində Azərbaycanla bağlı çox gözəl təəssüratlarım yarandı. Mən çox ölkədə olmuşam. Azərbaycan isə təbiəti, mətbəxi və əsas da insanların mehribanlığı ilə mükəmməldir. Xarici İşlər Nazirliyi ilə əlaqə saxlayıb məsələyə münasibət istədik. Mövcud vəziyyətdə xarici ölkələrin Azərbaycanda olan və öz vətəninə geri qayıtmaq istəyən vətəndaşlarının təxliyəsi həmin ölkələrin Azərbaycandakı diplomatik nümayəndəlikləri vasitəsilə həyata keçirilir. Belə ki, hazırda Azərbaycanda olan xarici ölkə vətəndaşları birinci növbədə öz ölkələrinin Azərbaycandakı səfirliyinə müraciət etməli və səfirlik Azərbaycan hökuməti ilə əlaqələndirmə və razılaşdırma əsasında öz vətəndaşlarının təxliyəsini həyata keçirməlidir. Qeyd edək ki, idmançılar hazırda Azərbaycan Ağır Atletika Federasiyası tərəfindən Xırdalan şəhərində ayrılan evlərdə qalırlar. Bir çox ölkələrdə çox sayda insan bu vəziyyətdədir. Elə bir vəziyyətdəyik ki, harada oluruqsa olaq sağlamlığımız naminə səbirli olmağa məcburuq. Yetər Kərimli, Rail Bəhlulzadə, ATV Xəbər.